Axşamınız xeyir dostlar, hər kəsi salamlayıram. Xoş gördük bizə, bu efirimizə qoşulmuşuz və birinci bu həftənin efirimizə başlayırıq. Mənim adım Elviradır, Sibirsk Qızları kampaniyasından artıq 4 ildən çoxdur kampaniyada çalışıram və bugünkü mövzumuz haqqında məlumat verim, mövzumuzu deyək və ətraflı mövzu barədə danışaram. Bugün mən çıxış edirəm speaker kimi və düşünürəm ki, efiriniz çox maraqlı keçər. Suallarınız olsa da axırda siz verə bilərsiniz. Bugünkü bizim efirimizin mövzusu, zəhmət olmasa mən xahişləyəcəm mikrofonlarınızı döndürün. Çünki səs çıxır və bu da bizə biraz maneçilik olacaq. Və qələmlərinizi, blokbordlarınızı götürün. İnşallah məlumatlar çox alacaq və siz yaza bilərsiniz, qeyd edə bilərsiniz. Bugünkü bizim mövzumuz informasyonikdir və bu informasyoniklə necə işləmək lazımdır. Bu barədə olacaq. Mən birinci demək istəyirəm ki, informasyonik nədir? Bilirəm ki, burada təzə qoşulan bizim klientlərimiz də var, partnyorlarımız da var. Kim ki, təzə qoşulub, artıq 1-2, daha 3 ayda işləyirlər və bəzən ələ alırlar olur ki, onlar heç bilmirlər bu nə deməkdir. İnformasyonik, informasyonik öz sözündən də bilinir ki, yəni informasiya olan bir informasiyadır. Yəni bu nədir? Hər birimiz biz kontraktı bağlayanda, onlayn qeydiyyatdan çıxanda hər birimizdə bir müqavilə nömrəsi və şifrə verilir. Müqavilə nömrə ilə və şifrə ilə bir yerdə biz artıq öz şəxsi kabinetimiz açılır və şəxsi kabinetimizə daxil oluruq. Ən birinci biz başlamaq istəyirəm və şəxsi kabinetə hətta necə girmək lazımdır, onu mən sizə deyəcəm. Mən deyən şeyləri zəhmət olmazsa, təzə qoşulan əgər adamlar varsa, bilirəm, var, qeyd edin, yazın. İnformasyonika necə girmək olar? Bəzən bu suallar çox olabilir və çox tez-tez yazıdan çıxabırlar bizim klientlərini, faktorlar. Bu, mən məsələn öz qaydasımı, qaydayla necə girmək lazımsa, mən sizə izah edəcəm. Google-dan yazırsınız, Sibirsk Zdarov vxod dlya partnyorov. Rus dilində yazmaq istəyirsiniz də. Azərbaycan dilində isə Sibirsk Zdarovya partnyorlara giriş. Giriş sözündən basırsınız və iki sətir çıxacaq. İki sətirdə üstdən uzun hərflər bu, rəqəmlər bu sizin kartınızın, kontraktınızın nömrəsidir. Alt sətir isə sizə gələn şifrədir. Və şifrəni də yazırsınız və xod giriş basırsınız və artıq səhifə açılır və sizin şəxsi kabinetiniz açılır. Və bu şəxsi kabinetiniz də bir başqa bir çox gözəl, çox belə yəni ki, çox öyrədici bir kabinetdir. Çox kampaniyalarda belə bir şey yoxdur və bilirsiniz ki, bizim kampaniyamızda qeydiyyat pulsuzdur. Onlayn şəkildədir, pulsuz qeydiyyatdır. Sadəcə olaraq ad familiyanızı və vəsifiyyənin aziz yerlərinin ayaqası odan da keçirsə onlar lazımdır və mail poçt lazımdır. Sizin nömrəniz öz adınızda olmalıdır və mail poçtunuzda öz adınızda olmalıdır ki, konsultant seviyyəsində sizi pirvod edəndə onlar üst-üstə düz gəlsin. Və girdik öz səhifəmizə və səhifəmizdə biz nələri görürük. Bizim səhifəmiz, kabinetimiz çox geniş informasiya verən bir yerdir. Ümumiyyətlə, kampaniyanın məhsulları haqqında, kampaniyanın biznes planları haqqında, biznes mövzusunda webinarlarımız, ümumiyyətlə, siz məsələn, hər aldığınız alış-verişdən bir sutka keçəndən sonra onların 15-25%-ləriniz oturacaq və siz öz pulunuzu görürsünüz, öz ballarınızı görürsünüz, öz adınızın altından yazdıran adamlarınızı görürsünüz. Bizim informasyonikimizdə yenilənmə necə olur? Bəzən sol
verirlər ki, məsələn, mən bu saat aldım alış-verişləri, göstərin zəhmət olmasa, mənim ballarım nə qədərdir və nə qədər mənə pul oturur. Bu, əsasən təzə bizim klientlərimizə aiddir. Və məlumat vermək istəyirəm ki, əziz dostlar, informasyon link təzələnir bir sutkadan sonra. Axşam saat 12-dən sonra artıq siz baxa bilərsiniz, ya da ki, səhər. Bir sutka lazımdır ki, 65 ölkə ərzində olan alış-verişlər, 65 ölkədə olan müqavilələr hamısı yenilənir və pullar sayılır, ballar sayılır və tam olaraq kompüterdə oturan kimi səhərsi gün siz bunları görürsünüz. Və bunu da qeyd edin, çünki siz bunları bilməlisiniz. Və mən təzə gələn bir klientam, partnyoram, indi mən bilmək istəyirəm ki, informasyonluq nədir? Mən lövhədə bunu sizə izahləmək istəyirəm, çünki belə olanda daha düzgün və daha yaxşı sizə çatdıra biləcəm. Çalışacağım bunu sizə göstərim. Bilmirəm necə də bu görürsünüz lövhəni. Lövhəni görürsünüz. Да, отлично, Эльвира. Отлично. Aha. Значит, lövhədə mən yazmışam artıq bizim açılan informasyonikimizə. İnformasyonikdə gördüyünüz kimi birinci gələndə siz görürsünüz müqavilə nömrənizi. Müqavilə nömrə, məsələn, mənim 562-36-63-dür. Müqavilə nömrənizi görürsünüz. Sonra yuxarıda başda görürsünüz səviyyə. Səviyyə nə deməkdir? Sizin yanınızda olacaq 0, çünki yəni siz posta, yəni bu sizsiz. Əgər sizin altınızdakı adamların yanında, məsələn, 1, 2 yazılıbsa, bilin ki, bu sizin birinci xəttinizdir. Ya da ikinci xəttiniz, üçüncü, dördüncü, dördüncü, altıncı, bu isə dərinlik, yəni ki, sizin strukturunuzda, sizin adınızın altından yeni yazılan adamlardır. Bu səviyyə. Sonra keçirik, ad, familiya, ad, soyad. Siz, məsələn, Elvira Muradxanova, sizin adınızdır, familiyanızdır. Bu, hər kəsə aydındır. Yanında mütləq olmalıdır, olur mail poçt. Mail poçt bu mütləqdir. Əgər sizin mail poçtunuz, yəni ki, onu siz təsdiqləməmişsinizsə, siz artıq təzə qaydalarla konsultant səviyyəsinə keçə bilmirsiniz. Bu mütləq təsdiqlənməlidir. Öz adınız, baxın, Elvira adım. Elə mail poçt. Yəni ki, bunlar hamısı uyğun olmalıdır. Telefon nömrənizdir. Telefon nömrənizdir. Hər dəfə biz telefon nömrəndən əlaqə saxlayırıq. İMŞHS. Bu nə deməkdir? İnternet maqazin şəxsi həcim. Bizim ölkəmizdə hələlik internet maqazin yoxdur. Ona görə mən bir xətt çəkmişəm. İnternet maqazindən alış-verişiniz olsa başqa ölkələrdən. Artıq siz bunları görürsünüz. YIMŞHS. Yeni imtiyazlı müştərilərin şəxsi həcimi. Onlar nə alırsa internet maqazindən siz burada görürsünüz. Sonra keçirik bu əsas bura şəxsi həcim, liçni əbiyom. Məsələn, tutalım bugündə, məsələn, şəxsi əbiyom məndə 200 bal var. Görünür, 200 bal. Bu mənim şəxsi alış-verişimdir. Mən öz kontraktıma alan məhsulların sabahki gün oturan şəxsi alış-verişimdir, şəxsi həcmə gedir. Burada yazılıb YIM şəxsi həcim, yəni yeni imtiyazlı müştərilərin şəxsi həcmi. Bura biraz diqqətli baxın, yeni yazılmış bunlar nədir? Sentyabr ayından qeydiyyata alınan yeni imtiyazlı müştərilərin balları ümumi şəxsi həcmə gedir. Əgər siz klub 200-dən gedirsinizsə, mütləq şəxsi həcmi sizin mütləq olmalıdır 200 bal. Qalan imtiyazlı müştərilər bura keçir. Yeni imtiyazlı müştərilər.
Sentyabr ayına kimi qoşulan adamlar bura artıq girmir. Çünki onlar artıq köhnə klientlərimiz sayılır. Bizdə biznes il sentyabrdan başladığına kimi açot gedir sentyabrdan. Bir şey də deyim, klub 500 iştirakçılara bu iki lövhə, bu iki sətir çox vacibdir. Çünki şəxsi hədiyyəmiz burada olmalıdır. 200 baldan gedirsinizsə 200 bal ən azı və müştərilərlə bir yerdə sentyabr ayından yazılan müştərilərlə bir yerdə 300 bal və beləliklə ümumi dövrə olmalıdır 500 bal. 500 bal olmalıdır. Əgər siz 500 ballıq proqramından gedirsinizsə. Sonra keçirik qrup üzrə dövriyəmiz. Yəni bu artıq sizə yığılan, hamısı bir yerdə yığılan ballar olacaq. Sonra keçirik ümumi dövriyəmiz, ümumi komanda üzrə olan dövriyə və dərəcə. Dərəcə məsələn bütün 10.000, bütün 2500, 5000, 40000 və s. Yəni ki sizin rangınız. Burada hamısını çatdırmadım. Keçirəm aşağı düşürük. Məcəd bu nə deməkdir? Y-ü-d. Yeni yığılan, yəni ki, nə kapitsinə, ümumi dövriyə. Bu nə deməkdir? Bunu mən yenidə bura gələcəm, izahləyəcəm sizə. Məsələn, tutalım, bir klientinizdir, burada nömrəsi var, kontrakt nömrəsi və bir neçə ay alış-verişdən qalan ballardır. Yəni, ümumi o adamın prosentləri. Biz bilirik ki, 300 baldan, biz həmişə bilirik ki, nakapitsin nə olanda 8% oturur. Yəni, bu artıq bu adam bir 6 ay ərzində, bir il ərzində alış-verişin ballarıdır. Onlara da, onlardan da ola nakapitsionnəy prosentlər yığılır. Və keçirik bu bölməyə. MHM müştərilərin xidmət mərkəzi. Bu nədir? Əgər siz baxıb gördüyünüz kimi burada rəqəmlər var. Məsələn, sahil ofisin R 70.000. Bu deməkdir, hal-hazırda siz sahil ofisindəsiniz. Əgər siz köçürmək istəyirsiniz, məsələn, Qarayeva, Qusara, məsələn, Bakıya, başqa bir ofislərə, burada artıq göstərilir başqa rəqəmlər. Siz bunu öz səhifənizə girib biləyə bilərsiniz. İndi isə bu çox asan olub. Bir-iki dəqiqənin ərzində siz özünüzü başqa bir sıklada köçürə bilərsiniz. Sonra buna bu hissəyə diqqətlə baxın. Burada məsələn yazılıb cashback 25%, cashback 15%. Ya da ki klub 200-ün nəticələrinə görə məsələn выполнил условия клуба 200 баллов. Yəni ki klub 200 balın şərtlərini eləyib və orada hədiyyə proqramlar haqqında məlumat veriləcək. Yaxud, məsələn, 6-cı ay alış-veriş olmuyor. Bu nə deməkdir? Bunun haqqında da mən bu saat məlumat verəcəm. Yəni, 6-cı ay bu sroçna, tez bir zamanda siz artıq müştərilərlə mütləq siz zəng edib danışmalısınız. İndi bu saat hamısını izahləyəcəm. Mən demək istəyirəm ki, ümumiyyətlə mən hər ay 4 ildən də çoxdur ki, artıq biz çapdan çıxarırıq komandandan bir yerdən. Mənim nəstəmliklərim mənə necə izah ediblərsə, belə informasyonu açıq. Mən sizə lövhədə izah elədim. İndi mən göstərmək istəyirəm ki, informasyonu açıq əlimdədir. Hər ay mən bunu çap edirəm. Mən bunu çap edirəm əsasən, məsələn, bu saat oktyabr ayıdır. Mən çap edirəm sentyabr ayının informasyonudur. Çünki sentyabr ayından artıq o adam sentyabr ayının nəticələrinə görə hansı alış-veriş eləyib, hansı ballar varsa mənimdə qalır və mən
bu ayda da hansı məsləhətlər görə bilərəm? Ya da ki, ayın bir neçə gündən sonra yenidən belə informasiya 10 gündən sonra yenidən təzə ayın informasiyonikdə çap eləyə bilərəm. Çünki o məndən asılıdır. Necə mənim belə çox rahatdır ki, bir ay dalda qalan bir ayın informasiyonikdə çap eləyəm. Və burada yazılan, gördüyünüz kimi, qeyd sözündə burada yazılıb hər şey. Məsələn, 5-ci ay alış-veriş eləməyib, 6-cı ay alış-veriş eləməyib, bulaşıqım barədə danışmaq istəyirəm. Və gördüyünüz kimi, hamısı burada yazılıb, nömrələr və s. Hər ay mən ayın 5-i, ayın 10-u, ayın 15-i, 20-si və 25-i zənglər edirəm. Bu məndə standart bir qayda ilə gedir. Bu nə zənglərdir? Bütün informasiya üstündə gördüyünüz kimi üstündə hər şey yazmışam, bozmuşam, hansısa nə cavab yazıblarsa onları qeyd eləmişəm. Yəni bu mənim qaralamam kimi bir şeydir. Məsələn, ayın 5-i, 10-u, 15-i, 20-i, 25-i. Nə edirəm? Götürürəm telefonumu, başlayıram bütün informasiya. Fərq eləməz bu mənim 6-cı linyamdır, 5-ci linyamdır, 1-ci linyamdır. Hər bir kəsə mən şəxsən zəng edirəm. Bəli, məsələn, vıtdım 5000-dən yuxarı, bəzi adamlar da 2000, mən özüm şəxsim 2500-dən artıq var hər şey. Yəni, öz treninglərimdə aparırdım, bunun informasiyonla da işləyirdim. Bəzi adamlar var, bunu eləyə bilir, bəzilər bilir, siz onu öyrədirsiniz. Zənglər necə eləyirlər? Ayın 5-i, biz bilirik ki, artıq informasiyonu eləyir. Kəsəti, hər ay informasiyonu yenilir bizdə. Bu da pul varsa şotumuzda qalır, keçir öbürsü aya, ancaq ballarımız sıfırlaşır. Zəncət, ayın ən yaxşı olar ki, ayın 2-sindən, 3-ündən sonra siz bu informasiyonu 5-6-dan çıxardarsınız. Çünki hər bir şey oturub, artıq siz çıxarda bilərsiniz. Məsələn, ayın 5-i, siz bilirsiniz ki, hər ay olur. Bizdə hansısa təzə aksiyalar olur. Yəni, aksiya olmasa da rekrutin aksiyalar var. Ayın 5-i mən zəng edirəm klientlərimə və xəbər edirəm ki, məsələn, salam mənim, filan kəs, mənim adım Elviradır, mən Sabir Anonans kampaniyasının məsləhçisiyəm. Və siz bizim komandamızdasınız və mən sizə məlumat vermək istəyirəm. Bu məhsullar bizdə bu ayda indirimdədir. Siz alış-veriş edə bilərsiniz. Və sual verirəm, siz ümumiyyətlə keçən ay hansı məhsullardan istifadə eləmişsiniz və hansısa nəticələriniz varmı? Biz klientlə danışanda mütləq deməməliyik. Sizin bu ayda heç bir bağınız yoxdur, sizin bu ayda heç bir alış-verişiniz yoxdur. Yox. Biz birincisi sual veririk. Mənim adım belədir. Zəhmət olmasa deyərdir, siz keçən ay mən gördüm, niyə görə informasiyonu ki, bir ayın sentyabrını elədim. Çünki bilirəm ki, alış-veriş olub. Çünki fakturalar da var, hər şey var. Bilinir neçə ballıq alış-verişdə olunursa. Sizdə bu qədər bal var idi. Siz hansısa məhsullardan istifadə eləmişsiniz, düzdürmü? Bəli. Mən soruşuram, hansı məhsullar? Və o, məsələn, deyir, jivakos, scoring, filan şey və s. Və sual verirəm, istifadə edirsinizmi? İstifadə edirsiniz deyəndə artıq bəzi adamlar, məsələn, alırlar məhsulları, ancaq istifadə eləməyi unudurlar. Ya da ki, hər hansısa səbəbdən tələsirlə vaxtları yoxdur. Dərc belə olur ki, məsələn, yaxşı ki, zəng eləmişsiniz İlbira xanım, yadıma gətirdiniz, mən bugün başlayacağım. So, belə olanda mən ona deyirəm, bu proqrama bu şeyə uyğundur və s. Artıq biz danışırıq və inisiyat qururuq. Və dəral o vaxt mən deyirəm ki, belə bir şeylər də indirimdə var. Bu indirimlər haqqında və vaxt verirəm, məhsul kataloqu atıram. Kataloqu, insan klientlərimiz baxır və 5 gün yenə də vaxt keçir. Ayın 10-u bu zəngləri mən hər gün edirəm. Hər gün 10-15 zəng, hər gün. Ən azı 10 zəng 100% edirəm informasiyonu ilə.
işləyirəm. Значит, ayın 10-u biz nə edirik? Bu, məsələn, endirimləri məlumat verdik. Yenidən zəng edirəm. Məsələn, Lila xanım, sizə mən məlumat vermişdim ayın 5-i yadınızdadır. Ruslanzu kontakt, yəni ki, coqlu, yəni ki, bir isti kontakta keçirikdə. Deyir ki, bəli, mən getdim, aldım, alış-verişlədim. Yadır ki, məhsul qalmamışdı ya falan kəs, o ofisdə yoxdur, artıq mən burada köməkliyimi göstərirəm. Bu ofisdə yoxdur, bu ofisdə var, yönəndirirəm. Belə olanda biz klientlərimizə kömək edirik. Artıq bu klient mənim, qaq bu skazat, heç bir yerə qaçmayacaq. Çünki artıq bundan mən insuriyyət qururam və harada varsa hətta oranın ofisin nömrəsini də atıram, hər şeyi də atıram. Yenə də deyirəm ki, əgər əlavə məlumatım varsa, almaq istəyirsən, yenə də mənim nömrəmə zəng edə bilərsiniz. Ayın 15-i artıq 15 gün keçib. Məsələn, partnerlarımızdan mütləq soruşuram ki, məsələn, sən bu ayda planlaşdırmışdın, məsələn, 5000-i ya da 2500-i. Görürəm ki, məsələn, 5000-ə biz bilirik ki, hər gün biz 5000-i vururuq günə, məsələn, belə deyək ki, vururuq günə və hər gün nə qədər bal eləməliyiksə, biz bunu hər bir adama yazırıq. Məsələn, 2500-ə nə qədər lazımdır, 1000-ə nə qədər lazımdır, 5000-ə nə qədər lazımdır. Beləliklə, biz bilirik ki, məsələn, 5000 deyəndə bizə klientlərimizə, partnerlarımız çox çətin bunu qəbul edirlər. Onu böləndə hər günə, sən tək yox, komanda ilə bir yerdə eləyəcəksən, artıq bura atılır. Və informasyonikdə artıq ayın 15-i bu 5000-in yarısı olmalıdır. Yəni ki, 2500 olmalıdır. Əgər mən görürəm ki, partner 2500-i yoxdursa, zəng edirəm dərhal, soruşuram. Əvvəlcə partnerlarımdan. Yəni ki, hansısa səbəblərdən sən eləməməsən, köməklik lazımdır mı? Nədən hələ plan üzrə sən işləmirsən? Yəni ki, bu işləmirsən belə yox. Yəni ki, hansı problemlərim var? Bəlkə biz bir yerdə onu həll edək. Və bu zaman, çox o zaman mən, məsələn, bəzi problemlər olub ki, məsələn, onlar ünsiyyət apara bilmirlər, proqramlardan tam başları çıxmırlar və bu zaman mən artıq onun adının altından yazan adamlara şəxsən özüm zəng edirəm və köməkliyi göstərirəm və bir neçə gün ərzində biz o ballarımızı çalışırıq düzəltməyə. Və həmçinin ayın 20-sinə də zənglər eləyəndə artıq mən ayın 20-si mən konkret olaraq deyirəm ki, çox uca ayın 20-sidir, hansı proqramlar, promo aksiyalar haqqında bəzən olur ki, məsələn, promo aksiyaları elan edirəm komandaya, ötürürəm və promo aksiyaların nəticələrin vaxtı bitir, tələsin, yəni belə bir ünsiyyət qurulmaqda. Partnerlara isə yenidən müraciət edirəm, yenə sizin vaxtınız qalır və siz balansı düzəldə bilərsiniz. Ayın 25-i isə ən belə çətin, məsələn, bilirəm ki, hansısa bu zənglər zamanı artıq mən klientlərimin, partnerlarımın hansı problemləri varsa artıq mən bilirəm və 25-i ona yenidən axırıncı dəfə zəng edirəm ki, yəni ki, ay bitir və sən bu ayda 5000-i eləməli idin, düzdür mü? Beləliklə, biz bu pilləyə əgər bu ayda eləməsək, bilirsiniz ki, hansısa, məsələn, bəzilər, məsələn, məqsəd qoyurlar, məqsədə, məsələn, mütləq çatmalıyam və eləyirlər. Bəzilər isə uzadırlar. Və beləliklə, mən deyirəm ki, sən bunu əgər bu ayda, məsələn, sərt bir, məsələn, olub problemlər çıxır da, biraz moralinə, belə deyək də, köməklik də göstərirəm. İləməyibsə, yəni ki, onu mütləq, iləməmişsən, so çıxdın hər şeydən, hələ şeylər demək olmaz. Çünki hər birimiz bir ailədən olan bir insanların, hər birimizin bir hansısa problemlər ola bilər. Bu partnerimizə də biraz köməklik eləməliyik ki,
gələn ayda o yenidən belə ruhla, enerjilə öz işini yə bilsin. Əgər bu ayın 25-i artıq onun 4 mini varsa, 5 gün ərzində 5 mini bir min balı necə eləmək lazımsa, tez bir zamanda necə eləmək lazımsa, mən onu izah edirəm ona. Ya da ki, məsələn, 2500-dü, 2000 balı eləyib, bu 500 balı 5 gün ərzində necə eləmək lazımsa, yenə də bölürəm 5 günə nə qədər ballar düşürsə, məsələn, günə nə bilim, 30, 40, 500 nə qədər ballar düşürsə, onu 5 günə bölürük rank üzrə və onu sayıb gündə sənə komanda ilə bir yerdə belə alış-veriş eləmək lazımdır. Bal yığmaq lazımdır deyirik. Yəni ki, artıq bu partner bilsin ki, axırıncı 5 gün ərzində özü tək yox, komandanla bir yerdə yəni ki, çalışmalıdır. Yenə də, bəli, çox sağ olun Təcan xanım, yenə də bu yenə də aktiv şəkildə nakit çalışmalıdır. Və beləliklə mən zənglər haqqında məlumat verdim. İndi isə mən bir demək istəyirəm, çünki informasiya çox geniş bir mövzudur. 40 dəqiqənin içində bunu hamısını deyə bilmərəm. Çünki burada bəzi nüanslar var ki, onu izah eləməliyəm. Biz bilirik ki, təzə standartlara, qaydalara uyğun olaraq bizim klientlərimiz artıq təzə qaydalarla gedirlər və klientlərə zəng eləyəndə siz nə deməlisinizsə onun haqqında məlumat verim. Köhnə qaydalarla biz bilirik ki, privilegiyalı klient, imtiyazlı klient, məcəl 3 ay dalbadal 30 bank eləyəndə bunlar sentyabra kimi olan yazılan klientlərdir. 30 bal eləyəndə bu budjetdə 30 manat 29-30 manat alış-verişdir hər ay. 4-cü ay bu klient 25% endirimlə hər hansısa menecerdə çıxan məhsuldan proqramına hansısa məhsulu 25% endirimlə götürür. Və bu 3 dəfə götürə bilər. Məsələn, 3 ay dalbadal elədi, 4-cü ay 25% endirimlə. Yenə də 3 ay dalbadal elədi, beləliklə 4-cü ay endirimlə götürə bilər. 10 ay dalbadal bu müştəri 30 bal eləyəndə artıq bu müştəri məhsulu, yenə də kompüterdən çıxan məhsullardan biri özəki tamamilə pulsuz götürə bilər. Mənim şəxsən komandamda belə klientlər çoxdur və çox sevinirlər. Bu klientlər öz aldığı alış-verişdən çox sevinirlər və beləliklə onlar üçün belə çox asandır. Yəni ki, belə klient kimi qalmaq istəyən adamlara bu çox sərfəli bir proqramdır. Və təzə qaydalar, bunlar aiddir sentyabruna kimi yazılan klientlər. Sentyabruna kimi yazılan klientlərimiz, dostlar, hələ köhnə qaydalarla gedəcək. Sentyabrdan təzə gələn bizim klientlərimiz, sentyabrdan təzə gələn klientlərimiz isə təzə qaydalarla gedəcək. Artıq bunların nakapitsiyonu, ballar, prosentlər belə olacaq. Məsələn, 30 bal bu 5% olacaq. Məsələn, gəldi 30 bal alış-veriş elədi. Dərhal həmin ayda 5%-lər oturacaq. 50 bal elədi. Bu bizdə 49-50 manatlıq alış-verişdir. 10% oturacaq həmin ayda. Yəni ki, gözləmək lazımdır deyil köhnə proqramla. Nakapitsiyonu kimi gözləmək lazım deyil. 100 bal eləyən kimi 15%-lərimiz oturacaq. Və beləliklə, klient özü qərar verir ki, bu ayda mən nə qədər prosentləri əldə eləmək istəyirəm. Və bunu da demək istəyirəm ki, əgər sizin klientiniz 99 heç dar bal eləyirsə, dərhal onu siz mütləq zəng edib deməlisiniz ki, sizin bu qədər balınız çatmır. Əgər siz bunu çatdırsaz, 15%-lərimiz oturacaq ya da 10%-lərimiz oturacaq. Və təzə proqram haqqında yenə də bir şey deyim. Zəncət, əgər sizin klientiniz 50 bal hər ay, 6 ay ərzində 50 bal eləsə, bunu siz mütləq kontrol eləməlisiniz. Zəncət, klientiniz 6 aydan sonra hansısa bir məhsulu tamamilə pulsuz əldə eləyə bilər. Bunu da o ildə 2 dəfə götürə bilər.
məsələn, il ərzində iki hədiyyə olacaq. 6 ay elədi 50 bal, məhsulu götürdü. Yenə də 6 ay elədi 50 bal, yenə də məhsulu götürür. Və siz konsultant olaraq, siz partner olaraq belə klientlərdən nə qazanırsınız? Birincisi, sizin stabil ballarınız olacaq. Siz artıq bunu kontrol edirsiniz, klientlərinizdən ballar gələcək. Və siz partner olaraq, məsələn, 21 klientdən siz 6 ay ərzində 45 manat gəlir əldə edirsiniz. 20 klientiniz 6 ay ərzində 50 bal eləsə, bu da sizə 900 AZN olur. 50 klient bu 2250 AZN pul olur. Və beləliklə sizin sadəcə klientləriniz stabilliyini saxladığına görə bundan əlavə olaraq sizdə prosentlər, komandacı prosentləri götürürsün. Yəni, kisətdən prosentləri götürürsün. Və beləliklə bizim klientlərimizə bəzən biz elə düşünürük ki, bizə tək partner lazımdır, partner yox. Biz klientlərimizlə də yaxşı üsuldə yaxşı proqramlarımızı izah eləməliyik ki, bizə bu nəcib gəlir də onlar da kazansınlar, həm də ki, alış-verişdən ekonomi eləsinlər, həm də bizdə klientlərimizdən də bizim prosentlərimizdə otursun. Və düşünürəm ki, informasyonik bizim ən vacib bir biznes instrumentimizdir və hər birinizdə əgər informasyonik olsa, informasyonik əlinizin altında olsa informasyonik, bu çox-çox vacibdir. Və siz bir şey də deyim, əgər gördünüz ki, bu axırda qeyd yazan yerdə gördünüz ki, 6-cı ay var, 5-ci ay var, soçla dərhal o klientə zəng edirsiniz. Zəng edib deyirsiniz ki, məsələn, salam əleyküm Leyla xanım, sizin 6-cı və ya da ki, 5-ci aydır. Siz bilirsiniz ki, bizdə nakapitəni ballarımız var, həm də ki, sizin kartınız bağlana bilər, sizin kontaktınız və mütləq bu ayda alış-veriş edə bilərsiniz. Və sizə necə kömək edə bilərəm? Hansı məhsulu sizə seçim üçün köməkini göstərə bilərəm? Bəzən olur ki, məsələn, klientlərimiz bundan çətinlik çəkirlər və bu halda siz ona köməkini göstərə bilərsiniz. Çox klientlərimizin kartlarımızı biz yeniləşdiririk ki, belə olandı. Ya da ki, məsələn, klub Bastayanskadan biz bilirik ki, onu da siz nastamiklərdən soruşun, girirsiniz öz səhifənizə, klub Bastayanskadan necə hədiyələri götürə bilirsə, köhnə qaydalarla necə olar gedirsə və təzə qaydalarla da izah edirsiniz. Öz, məsələn, zəng eləyəndə deyirsiniz ki, təbrik edirsiniz, siz klub Bastayanskadan sabitlik klubu ilə gedib ofisinizdə, məsələn, ya 25% endirimlə, ya da ki, tamamilə qutsuz hansısa məhsulu seçə bilərsiniz. Bu çox sevindirir hər bir klienti və bizim mağazamız, brand mağazası, Sabiran Wellness'ın mağazamız, o birisi marketlərdən çox-çox gördüyünüz kimi adi bir klient burada həm sağlamlığı qazanır, həm də ki, ailə büdcənə ödəsinə iqamət edir. Və əgər biz klientlərimizlə yaxşı üzvdə olsaq, ola bilsin, onlardan hələ də olub bizdən dəfələrlə yaxşı biznes partnerları da çıxa bilər. Və bir şey deyən də əlavə edeyim. Zəncət, mən zənglər eləyəndə, biz dərcə informasyon peçətdən çıxardanda ad günləri də qeyd edirik. Peçət edən yerdə siz qeyd edə bilərsiniz. Ad günləri, e-mail poçtunu. Məsələn, ad günlər zamanı mən zəng edib təbriklər də edirəm. Bir də ki, əgər telefon nömrəni işləmirsə, mail poçt varsa, məndə dəfələrlə olub ki, telefon nömrəni işləmir, mail poçta yazmışam, poçtdan da cavab gəlib, artıq biz ücret qoyub danışmışam. İnformasyonik haqqında doğrudan da məlumat çoxdur, bilmirəm, sizə suallar varsa yaza bilərsiniz, vaxtımız nə qədər qalırsa bilmirəm, Tatyana xanım deyər. Aha, bizim gələn efirimiz olacaq 4-cü gün,
Bu efirimiz də çox maraqlı olacaq. 4-cü gün saat 21:00-da yenə də belə möhtəşəm bir Zoom təlimimiz olacaq. Zəhmət olmasa hər şeyi yazın. Efirimiz bu saat olan efirimiz də yazılı zapis gedir. Suallarınızı da hazırlayın. Öz nəstanliklərinizi də verə bilərsiniz. Və gələn efirimizdə sizlə görüşmək ümidilə. Sağollaşıram. Çox sağ olun hər bir kəsə. Sağ olun, sağ olun. Wait, sure.